Əvvəllər necə adlandırıldığı bilinməyən Hacıqabıl rayonu 7-8-ci əsrlərdən qəsəbə olmuşdu. Bu sözün mənşəyində Kərbiyə gedən zəbbərlərin qarşılanması ilə əlaqələndirilir. Geriyə qayıdanda onları burada qarşılayıb həzin qəbul olsun deyərdilər. XIV əsrin ikinci yarısı 15-ci əsrin əvvəllərində Azərbaycanın tarixi coğrafiyası inzibati xəritələrindən indiki Hacıqabıl zonasında ilk dəfə Şirvanşahlar dövlətinin tərkibində daxil olan Umudabad şəhəri meydana gəlmişdi. Hacıqabıl rayonu 1939-1959-cu illərdə ayrıca rayon kimi fəaliyyət göstərsə də, 1959-cu ildən 1990-cı ilədək Şirvan şəhərinin tabiliyində qəsəbə olub və nəhayət 1990-cı ildə rayon kimi fəaliyyətə başlayıb. Göğəsinlərin nəsibindən elə təsəvvürlə ki, qalanı da var, qalmayanı da var. Quş var burada uzun ömürlüdür, quş var qısa ömürlüdür. Hər bir quşun da öz şiirini var. Bunların mənasını oturub araşdırma olur, dəri söz. Yəni, bu günlər biz Yusuf Əmirginin qapısındayıq. Yəni, Aqsaqallarla can salınsın, 63 yaşındadır. 78-ci ildən bu qapıda, yəni ata yurdudur, Allah atasına rəhmət eləsin, göğəsində saxlayır. Yəni bu qapıda göğəsin olub. Bu gün mənə bizim ünvanlayıb, bizimlə ərəqə saxlayırlar ki, eşitmişik Hacıqabıla gəlsin. Gəlin bizdən qapıya da gəlin bizimlə. Gəl, bala, tərəfələrlə demişik, nərasıb eləmişik, gəlmişik. Gəlin, bir babusun da var, bu çay, indi Allah verdiyinə. Sən necə qoyacaq ora? Allah can sağ olsun. Sağ ol. Gör sənin əlinizdir. Həqiqətən də əziz izləyicilər, mən məlumat verim ki, bu quşbazın həyatından zövq almaq lazımdır. Təbiətdən zövq almaq lazımdır. Quşları, üzr istəyirəm, quşlara oyuna çevirmək olmaz. Sadəcə olaraq həvəs bir hobbi olaraq bizim qalanımıza baxın. Maşallah olsun. Gözəl heyvanlardır. Ha, maşallah, Allah xeyir versin. Burada gördüyünüz kimi, yəni balalar, bax, görürsünüz, baş şəbəkə quyruqlardır. Bir nəsil quşlardır, hamısı bir nəsil quşlardır. Bax, burada ağlardır, Yusuf Əmin ağlarıdır. Yəni, Hacıqabılda daimi Yusuf Əminin ağlarından danışırlar. Yəni, həqiqətən, bax, burada da ağları var. Görsün, bax, iri quşlar olur. Yumurtalarına baxın, yekə yumurta olur, maşallah olsun. Yəni, iri quşlardır, canlı quşlardır. Yəni, köhnə dədə-baba quşlarımızdır, maşallah olsun, Allah xeyir versin. Yəni, budur, səliqəli yuvalar. Baxın, gördüyünüz kimi səliqəli yuvalar tikilib. Gözəl, çox səliqəli, material da lazım, material seçilir. Maşallah olsun, Allah xeyir versin. Allah xeyir versin. Xeyir olsun, xeyir olsun. Maşallah. Buyurun. Bizə nail olun, əzizlərcilər. Bizə nail olun, əzizlərcilər. Çəkişimiz davam edir. Hacıqabıldır inşallah. Buradan gedir inşallah. Digər çəkişlərimiz var. Mütləq qaçırmayın, çəkişimiz davamlıdır. Özlə müqayətli növbəti videolarda görüşənə qədər. Sağ olun.